Qaradağrayon Ulukbatan qəsəbəsi 6-cı massivdə yaşayan sakinlər yol və su problemlərindən şikayətçidirlər. Belə ki, həftə ərzində sadəcə bir neçə saat içməli su ilə təmin edilən vətəndaşlar 30-40 manat su maşınlarının əlavə xərc çəkdiklərini bildirirlər. Bundan əlavə, ərazidə asfalt yol olmadığına görə marşrut avtobuslarda fəaliyyət göstərmir. Bütün aidiyyatı qurumlara müraciət ünvanladıqları təqdirdə bir cavab almadığını bildirən sakinlərin daha ətraflı öz dilindən eşitək. Adım Bəhruzdur, familiyam Qarayı. Mən bir 10 ilə yaxındır burada yaşayıram, bu qəsəbə. Qəsəbənin bir hissəsində demək olar ki. Buradan da görürsün nə qədər evlər var. Bax, burada yaşayan bir, götürsün bu tərəfiz adamız bir 350-400'ə yaxın, bəlkə də 500. Yalan deyirəm. Evdir, hər evdə də gör nə qədər insan yaşayır. Qardaş, bax, bizim ən böyük problemimiz, yandığımız da bu çəndir. Bura çəni qoyublar, amma su problemdir, su gəlmir. Gəlir bir saat. Saat yarım, uzağa başlayır, yani 2 saat, ondan sonra da su yok. Haftada? Müraciət indi deyəsiz eləmişsiniz, müraciət eləmişsiniz, bak Qorxmaz müəllimə. Ondan sonra Mehriban xanıma da məhdumuz var. Azərsu idarəsi löpdən orada demiş, hamısı bilir. İcra hakimiyyətində də məhdumuz var, hamısına. Dacı bu yaxında hətta deputatımıza da yazmış. Xəbər, bak, elə bak budur xəbər, bak olan, bak su yoxdur. Su var acımaq. Yoxdur, yoxdur. Su maşını da gətirir 35 yani, kilometr. Yəni, su bizdə problem olub, bunu həll edə bilmirlər. Bu, da kimə deyək ki? Bundan yuxarıda, bunu gəl prezident həll edəsi diyor ki, qardaş, bu səni su ver da, səni qoyduğun yaxşı, Allah canını sağ eləsin. Lina çəkmirsən, kollektor qoymuşsan, sağaz qoymuşsan. Bunu doldur ki, gəlsin suda bizə saxsın. Suyun da qiymətə qalxıb vermiyorsun. Bu bir problemimiz. İkinci problemimiz, biz bunlar hamısını müraciət eləmişik, yazılı surətdə yazmışıq hamısını. Ba marşrut bizim ən böyük problemimizdir. İndi hava xoşdur. Yağışda buradan Allahın da uşaqlar hamısı piyada, palçığa bata bata. Bax bu bura buranın zamanı bax buraya ilə bax beləncə keçir gedir. 1 kilometr. İndi marşrut biz deyirik ki gəlsin buradan. Deyirlər yolunuz asfaltlansın. Yolda baş yol asfaltlanır. Bir dənə qalıb bax ara küçələr. Deyir ki yolumuz asfaltlansın, ara küçələr asfaltlansın, cəmaətin rahatçılığı da. İşıqlanma yox. Burada bir dənə astronoka düzəlsinlər, neynəsinlər, marşrut gəlsin buradan fırlansın, bu tərəfində cəmaəti. Gör nə qədər millət yaşayır. Günlər gedər, gör nə qədər bunun klienti olur bu marşrutun da. Niyə bunlar istəmirlər? Hər dəfə də bəhanələr gətirirlər. Gəh deyirlər ki, varota yol açılır. Gəh deyirlər ki, nə bilim, asfaltlanır. İndi yaxşı asfaltlamayan cəmaət eləyə bilməz axı. İndi bu su xəttinə zadına indi cəmaat azdan çoxdan kömək eləyir. Amma bu yolu cəmaat boynuna çəkə bilməz. Axı mən buranı asfaltlayım, marşrut gəlsin. Və bunu xahiş edirik. Bir də ki bizim ən böyük problemlərdən biri də bu əhalinin telefon yoxdur. Bura skor çağırmayanda hamının birinin görsən telefonu olur, birində olmur. İnternet yoxsa, onlar internet dəstək etmir, onlayn dəstək. İndi balalarımız, nəvələrimiz hamısı onlaydır da. Durub indi bu meqabaytla onu eləmək olur, olmur. Bir telefon xətti deyirik, deyirlər ki, ləğv olunub, hava xətti ləğv olunub. Ondan sonra aparat var, 200 desəm var. Adam bax. 210 manatda aparat var. Orada tutmur da. Orada gəlib çıxır 300 manata. Çınırın bunu rızadır. Onun keyfiyyəti yoxdur elə. Həm də ki, adam var burada, pensioner adam yox. Məsələn, mən onu nətər almıyorum. 200 manat plus adədən nə qədərsə pul verməsin da. İndi abinə baxdı. Tutumu da zəif. Yox. Bax, budur bizim problemimiz. Qardaş, bizim başqa heç nə istəmirik. Biz ancaq deyirik ki, yolumuz asfaltlansın, marşrut gəlsin bura. Biz də o aşağıda 1 kilometr buradan olaraq, baba deyir, o bina, görsən, indi oran çəkərsən. O binaların yanından 111 fırlanı qayıdır. 1 kilometrdə bəri gələ bilər də, gör nə qədər əhəl, bu əhəli niyə piyada gedməli bura? Bax, bizim dərdimiz budur, qardaş. 111 gələn bir başqa marşrut gəlsin. Tərlanov Rasim Ramızoğlu. Deməli, mən haradasa burada 3-4 il yaşayıram. Yəni, burada... Bura demişəm, Löhbətan qəsəbəsində. Löhbətan qəsəbəsi. Qaradağrayon Löhbətan qəsəbəsi 6-cı massiv. Yəni, burada marşrut da yoxdur, su da gəlmir. Su, deməli, bizi dedilər ki, bəs sizə su veriləcək. 60 tonu su çəni qoyulur. Buradan da haradasa 60 tonu su çənindən əvvəl 60 ev istifadə edir, 150-200 ev istifadə edir. O da gəlmir. Həftədə bir, 2 həftədən bir, 1 saat, 2 saat su verirlər. O da ki, yəni kimsə biraz istifadə edir, qalanlarına gəlmir. 35-40 manatda su maşını alır, pensioner var, yaşlı nəsil var. Həmən 35-40 manatda alınan su haradasa 10 gün, 15 gün gedir. Yəni yayda 15 gün gedirsə, qışda uzağa 20 gün gedir. Bu da insanların gözü çatmır. Bundan başqa da bizim haradasa avtobus yoxdur, yəni ki, burada 1 kilometr aralı olduğuna görə avtobus yəni gəlmir, uşaqlar əziyyət çəkir, yolumuz yoxdur, palçıqdır. Nəqliyyat departamentinə gəldi, dedi ki, sizin yolunuz olmadığına görə biz avtobusu
bura yönəldə bilmirik. Yəni avtobus gəlmir. Telefon yoxdur. Yəni biz hansı əsrdə yaşadık ki, yəni burada telefon yoxdur. Uşaqlar telefon bir daha pandemiya dövrüdür. İndi biz də bilirik ki, pandemiyadır. Amma pandemiya dövrü olduğunu o deməkdir ki, burada telefon çəkilməsin. Yəni telefon çəkilsin ki, biz də internet məsələsin. Verə aylıq pulun 30 manatdır. Məsələn 15 manatda internet ayrılır. Amma gəlib bizə deyirlər ki, telefon idarəsinə zəng edirlər ki, 210 manat aparat, onun da çəkilməklə gəlib çıxır 300 manata. Onun da tutumu yox. Əgə evində qabağında bir ev varsa tutumu yox. Vaxtdan qoyduran 3-4 ev olub. O da yəni ki, tutumu yoxdur. Yəni çox zəifdir. Yəni o qədər insanlar burada kasıb cəmaatdır. Dəfələrlə icra hakimiyyətinə müraciət eləmişik. Yol barədə, su barədə, telefon barəsində, marşrutun barəsində. Nəqliyyat nazirinə hətta gəlib burada çıxmışdılar, yazmışdılar məktub. Gəldilər, çıxdılar, dedilər ki, biz yönəldə bilərik. Sadəcə olaraq sizin yolunuz bərbad gündədir. Bizim nəqliyyatımız burada dağılır. Şoförlərimiz maşını yəni ki əziyyət çəkir, sürə bilmirlər. Vaxt uzun gedir, avtobus dağılır. Biz yəni ki siz asfaltınızı çəkin və yaxud da yol nəqliyyat arasını şeyləyin ki, deyin ki, asfalt çəkin sizin ki, biz də nəqliyyatı yönəldək. Yəni burada da 1 kilometr 111 nömrəli marşrutda gedib çatmaq üçün 1 kilometr məsafə qət eləməlisən. Həmin məsafədə sən torpaq yolundan getsən. O torpaq yolda yayda gedib, o qışda uşaqlar əziyyət çəkir, palçıq, hətta ayaqlarına mən görmüşəm ki, dəfələrlə uşaqlar salıfan geyib gediblər, zulüm çəkiblər. Bu valideyn yazıq bu uşağın paltarına versin, yoxsa avtobusa 30 qəpik verib təzə paltarına məktəbə gedib oturmaq yaxşıdır. Yoxsa paltar hər gün gəlir uşaq məsələsin, çirkli paltar, palçıq yuğulur, yuğulur, geyilir, yuğulur, geyilir, yəni bu zulümdür. Hətta rayonlarda belə yollar düzəlir. Qazlar gəlir rayondan, uzqar rayonlarda mən bilirəm. Gəlir, özüm də məsələn gedmişəm rayonlara. Uzqar rayonlarda telefon da var, internet də var, su da var. Amma Bakının ən böyük qəsəbəsi Qaradağ, Qaradağın ən böyük qəsəbəsi Lövbətan. Baxmırlar bura. 300-dən çox, yəni imini tək 6-cı masivdə 300-dən çox adam yaşayır. Adam yaşayır, o ev var. Yəni ev var. 500 olardı. Yani, həmin evlərdə 300 evi də 5 nəfərə vuranda gəlir 1500-ə çıxır. Bax belə 1500 adam insanlar, yəni çox zulüm çəkirlər. Yəni ki, bunu cənab prezident həll etməlidir ki, onun başı qaçıb rayonlara torpaqlar, amma bunlar burada öz işlərini görürlər. Bilmirəm 10-cu qalındı, 8-ci qalındı bilmirəm. Yəni bunlar cənab prezident də bilsin ki, yəni bizim ona şikayətimiz yoxdur. Sadəcə olaraq onun məmurlarına şikayətimiz ki, yəni buna cəmaata baxsınlar. Qaçma siyasət. Ağsaqqallar öz sözünü dedi. Bizim də dərdimiz yəni eyni dərddir. Yəni əsas bizim birinci növbədə su problemimizdir. Sonra qaldı yoldur, internetdir məsələn. Uşaq indi onlayn dərs keçir, ona da gərək şey lazımdır ki. Biz burada başqa dərdimiz, yəni bunları, bunu dövlət bizə havayı vermir ki, deyəm ki, havayı verir. Versin, suyun versin, pulun alsın. Qazı verir, pulun alır. Marşrut gəlir, pulun alır, gedir. Havaydan biz dövlətdən heç zat istəmirik bu zaman. Dərdimiz yəni ki, hamının dərdi eyni dərddir. Yalandan verirlər o su, su gəlməyi döyürür o, su gəlir krantı izzadır. Yalandan deyirlər ki, su veririk. İdarəyə zəng eləyirik, deyirlər ki, təzyiq yoxdur. Nətər olur? Pul gəlib alanda təzyiq olur, pul yığmayanda təzyiq olmur, mən başa düşmürəm. Biz ayda nə qədər yazırsa, o qədər vəsaitimizi də sırazıq aparıb çatırdırırız. Sayğacımız var. Əgər ödəmirlərsə, bizə su vermirlərsə, zəhmət çəksinlər, gəlsinlər, sayğaclarını da götürsünlər, bizim pullarımızı da qaytarsınlar. Su vermirlər. 955-ə zəng eləyirik. Ondan 92-445-92-59-a zəng eləyirik, deyir, təzyiq yoxdur. Mən özüm dünənləri saat 2-3 iradələrində zəng eləmişəm su idarəsinə. Burada qorxulacaq heç bir şey yoxdur. Orucluq aydı, qadın xeylağı yox, öydə uşağımız var, böyüyümüz var, təmizlik eləmək istəyirik. Bu pandemiya vaxtında biz neylə eləyək təmizliyi? Keçən il onlar su çəkəndə, keçən il yayda yaxşı gəlirdi. Amma bu illəri su vermirlər bizə, nə qışı, nə yayı. Haçan ki bizə su gəlir, səhərsi günü orjaya pul yığmağa gəlirlər. 2 ildir bu su şlanq çəkir, amma heç boşdur. Nə suyumuz var, nə qaynə yolumuz var, nə işığımız var. Hamısı bizə darbar, bərbət vəziyyətdədir. Mehriban xanıma da yazılıb, Qorxmasa müəllimə də yazılıb. Qadasın Alimcanin avtonəqliyyətə də yazılıb. O yeri ya qol mifki yazmamış. Hamısı deyir, büyün, büyün, sabah, sabah. Biri deyir, avtobus, biri deyir, nə, biri deyir, nə. Hələ bizə müsbət cavab verən yoxdur. Qalmışıq indi bu vəziyyətdə biz. Məktublarımıza mən cavab veriblər.
verməklərini deyiblər ki, gözdən olacaq. Kimin? Neçən cildi, birinci cildi. Kimin birinci il qutarı hələ heç nə yoxdur. 2021-də? İcra hakimiyyəti. İcra hakimiyyətindən bizə məktub gəlib. Deyirək 2021-də düzələcək. 21-də düzəlməlidir, əvvəlində. Hələ heç nə yoxdur. 21 qutarırız. Bəs siz neçə ildir burada yaşayırsınız? Biz 5 ildir burada yaşayırıq. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.